Hoş gördük müəllimlər və müdavimlər. Mən Aysel Mustafayeva sizi Müəllim İnkişaf Mərkəzindən salamlayıram. Sizlərə budaq cümlələrlə bağlı bir sualın izahını vermək istəyirəm. İlk öncə dərslərimiz haqqında məlumat verək. Dərslərimiz həm əyani, həm onlayn şəkildə təşkil olunur. Əyani dərslərimiz Mehdi Abbasov 13 ünvanı Qara Qarayev metrosu. Onlayn dərslərimiz Zoom proqramı vasitəsilə keçirilir, canlı keçirilir. Hər hansı bir səbəbdən canlı dərsə qoşula bilmirsinizsə, təkrar şəkildə dərslərimizi izləyə bilirsiniz. İstədiyiniz an həm Azərbaycan dili, həm ədəbiyyat dərslərimizi, canlı dərslərimizi izləyə bilərsiniz. Sürət qruplarımız açılıb həftədə 6 dəfə. Siz əgər həm Azərbaycan dilini, həm ədəbiyyatı mükəmməl şəkildə təkrar etmək istəyirsinizsə, sürət qruplarımıza qoşula bilərsiniz. Keçək dərs testimizin izahına. Bu da bizə bildirir ki, hansı tabeli mürəkkəb cümlənin bağlayıcı sözü ilə altından xətt çəkilmiş söz eyni cümləsidir. Yəni, deməlisiniz ki, qarşılıq söz. Qarşılıq sözlə bağlayıcı söz eyni cümlə üzvüdür. Onu istəyir bizdən. Gəlin baxaq A variantına. Bizə kim ki xəyanət edibsə, burada kim verib, mən özüm kimini artırıram. Kimini artırmaqla biz bağlayıcı sözü müəyyən edirik. Bizə kim ki xəyanət edibsə, o adamı cəzalandırmaq borcumuzdur. Kim xəyanət edib? Kim? Burada kim əslində? Kim xəyanət edib? Kim? Deməli, bağlayıcı söz mübtəda, o adamı cəzalandırmaq borcumuzdur. Hansı adamı? O adamı qarşılıq söz təyindir. Deməli, bizdən nə istəyir? Bizə deyir ki, bağlayıcı sözlə altından çəkilmiş söz eyni cümlə üzv olsun. Bağlayıcı söz mübtəda, altından xətt çəkilmiş qarşılıq söz təyindir. Bu bizim variantımız ola bilməz. Hansı kitabı istəyirsən, onu götür. Gəlin baxaq. Hansı kitabı istəyirsənsə, onu götür. Hansı burada təyinin sualıdır? Təyinin sualı. Onu götür. Nəyi götür? Onu. Qarşılıq söz tamamlıqdır. Yenə bağlayıcı sözünə qarşılıq söz üst-üstə düşmür. Eyni cümlə üzvü deyil. Baxaq C variantına, kimdən ötürü darıxırsan, onu çağıraram. Kimdən ötürü tamamlıq, aydın oldu. Kimi çağıraram, onu çağıraram. Qarşılıq söz də tamamlıqdır. Deməli, bizim variantımız budur. Həm bağlayıcı söz tamamlıq, həm qarşılıq söz tamamlıq vəzifəsindədir. D variantına baxaq, harada dedikodu varsa, ora mənim üçün mənasız yerdir. Burası sizi çaşdırmasın. Ora burada əslində mübtədadır. Harada zəhflikdir, düzdür. Oraya mənim üçün mənasız yerdir deyə bilmirik. Ora mənim üçün mənasız yerdir. Qarşılıq sözlə mübtədadır. Deməli, burada da fərqlidir. Siz necə usta desəniz, eləsini çağırarıq. Necə təyinin sualıdır? Eləsini də ki, tamamlığın kimi çağırırıq, eləsini. Bağlayıcı söz təyin, qarşılıq söz tamamlıqdır. Deməli, bu da bizim variantımız deyil. Bizim variantımız oldu C variantı. Kimdən ötürü darıxırsan, kimdən bağlayıcı söz oldu nə? Tamamlıq və onu çağıraram, kimi çağıraram, onu çağıraram. Qarşılıq sözdə oldu, burada da tamamlıq. Cavabımız C variantıdır. B variantında bir daha da qeyd edək. Hansı təyinin sualıdır? Onu tamamlığın sualıdır. Ona görə bu da ola bilməz. Əgər siz hər hansı bir test tipində çətinlik çəkə bilirsinizsə, videonun altından qeyd edə bilərsiniz. Hansı mövzuda izahlar daha çox istəyirsinizsə, daha çox hansı mövzularda problemləriniz varsa, videonun altından qeyd edin və biz YouTube kanalımıza sizlər üçün sertifikasiya, MIQA hazırlaşan müəllimlər üçün, müdavimlər üçün, dəstək üçün dərslər yerləşdiririk. Əgər videonu bəyəndinizsə, kanala abunə olun.
paylaşmağı unutmayın. Diqqətiniz üçün təşəkkür edirəm.